Tədbirdə aparıcılar festival iştirakçılarının Ağçevanlıların daha çox yaz mövsümündə hazırladıkları kətə növləri haqqında məlumat veriblər. Qeyd olunur ki, xalqımızın qədim kulinariya mədəniyyətində mühüm yer tutan xəmir yeməkləri çərçivəsində kətə məxfusu dad ilə seçilir. Keçmiş dövrlərdən bugına qədər Ağçevanda bişirilən qarışıq göyərti, şomu, çiriş, gicitkan, nərəçüyüt, balqabaq, mərcinmək, cəviz kətələri, halva kətə, şirin kətə Döyümə kətə çox məşhur olub. Yazın ilki aylarında yeyilə bilən yaban bitkilərindən hazırlanır. Kətə çeşidləri Naxtəvan mətbəxində xüsusi yerə malikdir. Muxtar respublikanın iqlim şəraiti burada müxtəlif minerallar və vitaminlərlə zəngin olan və yeyilə bilən yabanı bitkilərin yayılmasına imkan verir. Belə bitkilərdən hazırlanan kətə də insan orqanizmi üçün faydalıdır. Festivala gələnlər müxtəlif çeşiddə kətələrin hazırlanması və süfrəyə təqdim olunmasını canlı olaraq izləmək, təndirdə bişmiş kətə çeşidlərinin dadına baxmaq imkanı əldə ediblər. Beydədəki tədbirdən açılan Dövlət Filarmoniyasının estrad orkestrinin mahnı və rəqs ansamblının bir-birindən maraqlı çıxışları iştirakçılarda xoşovqat yaradıb. Naftxivan Musiqi Kollecinin tələbələrinin nifasında göstərilən Yazın Ritm adlı flashmob həm yerli sakinlər, həm də xarici qonaqlar tərəfindən alqışlarla qarşılanıb. Tədbirdə ağaz üzərində oyma, xalqçaçılıq, dulucçuluq, papaqçılıq nümunələri Qozdan müxtəlif güyərti növlərindən hazırlanan əl işləri də nümayiş olunur. Muxtar Respublikasının Antesar və İstihlaq bazarında Nəzarət Dövlət Agentliyi, İqtisadiyyat, Kənd təsərrüfatı, Mədəniyyət, Ekologiya və Təbii Sərvətlər Nazirlikləri, Azərbaycan Milli Elmlər Akademiyasının Naxçıvan bölməsi, Şəhər və Rayon İcra Hakimiyyətlərinin birgə təşkilatçılığı ilə keçirilən festivalın sonunda ən dadlı çətən nominasiyası üzrə müsabiqənin qalibləri elan olunur. Nümayiş olunan məhsullar görünüşünə, çeşid müxtəlifliyi və dadına görə münsiflər tərəfindən seçilərək festivalın qalibi, 2-ci və 3-cü yerlərin sahibləri müəyyənləşib. Onlara diplomlar təqdim olunub.